Suya qatılan xlor zob xəstəliklərini çoxaldır. Hazırda tiroid vəzik xəstəliklərinin yayılmasının səbəbini Səhiyyə televiziyası ilə Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində Baku City Hospitalın endokrinoloqu Lalə Alcan deyib. Bugün daha çox olmasının səbəbi və daha çox sənaye şəhərlərində geniş yayılıb. Məsələn, əvvəllər belə deyək də, endemik zonaları var idi. Məsələn, Azərbaycanda Şəki, Oğuz, Qəbələ, İsmayıllı bu zonaları götürülürdü. Torpağında yod defisiti olan, məsələn, ərazilər var idi ki, onlarda tiroid vəz xəstəlikləri daha geniş yayılmışdı və orada düyünlər yaranırdı, işləmi qalxanvarı və tənbəl zob dediyimiz xəstəlik olurdu. Çünki o qalxanvarı vəzin hormonunun sintez olunması üçün bir xam mal var, yod xam mal var. Həmin o yodu orqanizm torpaqdan, sudan alır, torpaqdakı sudan alır. Orada yod çatışmırsa, avtomatik hormon sintezi də zəifləyir və tənbəl zob klinikası və o cür xəstəliklər yaranır. Sənaye şəhərlərində bunun daha geniş yayılması tam tərsi. Suda yodun defisindən söhbət getmir, çünki bugün bizim qidamızda yetəri qədər duzlar da yodlaşdırılır, hətta hazırlanmış qida, məsələn, hazır şəkildə aldığımız qida da həmin duzdan hazırlandığına görə onlarda da yetəri qədər yod vardır. Sadəcə olaraq, sənaye şəhərlərində sular xlorlaşdırılır. Bu, bağırsaq infeksiyalarının qarşısını almaq üçün istənilən su hövzələrində olan sular xlorlaşdırılır ki, infeksiyaların qarşısı alınsın. Əgər bir suyun tərkibində xlor ionları çoxluq təşkil edirsə, o zaman yod sorulmur. Xatırladaq ki, tiroid vəzi metabolik proseslərimizin əsas nəzarət elementi olan tiroid hormonlarını istehsal edir, depoluyur və ifrazını təmin edir. Bu hormonlar bütün bədən toxumalarının və orqanlarının düzgün işləməsi üçün vacibdir. Tiroid hormonları bədənimizə enerji depolarını effektiv şəkildə istifadə etməyə və əzələlərin düzgün işləməsinə imkan verir.